Mən gözləyirəm hər gün axşam. Mən hər gün dərmanla yatıram. Gecən bir ay aləmində mən ayılanda oyanmamışam. Ağlayıram səhərə kimi. Yata bilmirəm. Məni çiyninə qoyub, aparıb dəfn eləmədi. Əksinə, mən onu başımda apardım. Bu, heç bir təbii hadisələrə düz gəlmir. Ata gedər oğlun çiynində, oğul atanın başında gedməməlidir. Əfsuslar olsun. Çox-çox əfsuslar olsun. İstədim ki, onun iki qıçı olmasın, yaralı olsun, amma sağ qalsın, nəfəsi geçsin, gəlsin, amma sağ qalsın. Mən onsuz inanmıram, yaşayayım, istəmirəm də yaşayayım. Şəhid pilot kapitan Xəyyam Əliyevin atası kanalımıza müsahibə verib. O deyir ki, pilot olmaq Xəyyamın uşaqlığı arzusuymuş. Ailənin digər övladı Fərman Əliyev 2-ci Qarabağ müharibəsində iştirak edib. O zaman övladının şəhid ola biləcəyinə hazırlıqlıymış ata. Ancaq müharibə bitdikdən sonra övladının şəhid ola biləcəyini gözləmirmiş. Övladını itirən bir atanın dik duruşunu pozmamaq üçün gözləri dolarkən dərin nəfəs alışları, qaçırdığı baxışları olsa da, hər cümləsinin sonunda bu itkinin ağırlığını övladı olmayan insanlara belə yansıda bilir. Məktəbi bitirəndən sonra Milli Aviasiya Akademiyası, hər ikisi, ikinci oğlum Fərman, o da həm aprel döyüşlərində olub iştirakçısıdır, həm də 96 gün, 44 yox, hətta ondan artıq 96 gün könüllü olaraq cəbhədə Füzulidən Cəbrailə kimi, Qubadlıya kimi gedib çıxmışdı. Vuruşa-vuruşa, şükür Allaha sağ-salamat qayıtdı. Onu qeyd eləmək istəyirəm ki, uşaqların hər ikisi Milli Aviasiya Akademiyasında dərslərin, savadların başa çatdırdılar. Xəyyam həm bakalavr oxumuşdu, həm də magistraturan bitirmişdi. Əlavə olaraq ingilis dilində bilirdi Xəyyam. Və bir gün Elçin Quliyevin adına bir ərzə yazdı əskəriyə gedən vaxtı. Ki, xahiş edirəm, məni sərhəd qoşunlarına qəbul edəsiniz bir əskər kimi. Və əskərlikdən sonra qalın, mən zabit olmaq istəyirəm. Sağ olsunlar Elçin Quliyevin idarə etdiyi qurum. Onun ərzəsinə cavab olaraq onu qəbul elədilər. Biri çətin idi Bakı qarizonunda, Bakı qeydiyyatında olan Sanqaçalda, indiki hərbi hissədəki harada o şəhid oldu, həmin hərbi hissədən əskərlikdən başlamışdı kapitan vəzifəsinə qədər. Aydın məsələdir ki, Ali Sabahdan sonra deməli leytinant aldı. Müəyyən kurs keçəndən sonra, bir neçə ay. Sonra yavaş-yavaş elə öz savadına, öz gücünə görə gəlib bu yerə çatmışdı. Gəldi, mən aprel ayında yüreğimdən infarkt keçirmişdim. Həkim mənə deyirdi ki, çalış gün ortalar bir 20 dəqiqə, yat günə 15 dəqiqə. Gəldim evə, çörək yedim, amma yata bilmədim, həmişə yatırdım, yatırdım. İşə getdim,
Oğlum Fərman cəbhə yoldaşının Hacıqabulda toyu idi o günü. Öz yoldaşları ilə gedirdi. Birdən mənim bir dostum var Gəncədə, aeroportda işte dostumun oğlu Şöhrət. Fərmana zəng vurub deyib ki, biz nəsə sərhəd qoşunlarında vertolyotuna nəsə olub. Biz xəbərim var yoxsa yox. Fərman mənə zəng vurdu. Mən də dedi, qorxma ya, nəsə olub. Xəyyam gəlin vertolyotuna nəsə olub. Mənə heç cürə inanmağım gəlmədi. Belə bir hadisələr çox olmuşdu. Dumana düşmüşdülər, nə bilim. Yanacaqları az qalırdı. O mənə danışır ki, yanacağı lap belə sıfır dərəcəsində olar, uçuşlu olar zaman. Gəlib çatıblar, sağ salamat. Nə bilim, cürə bəzirə hadisələr olub da. Mən həmişə ürəyi sakit dururdum. Zəng vurdum bir qohumumuza, qospitalda işləyir, hərbi qospitalda. Dedim, biz belə-belə gördüm ki, deyir, ha, bəli. Siz təsəvvür eləyin, mən nə günə düşdüm. Çağırdılar ki, gəl mərkəzi, ha, morqa gəl gələn 20 yanvarda, Respublikası. Biz xeyli gözlədik. Cəsədlər gəldi. Cəsədləri DNK getirdilər. Biz elə DNK getirəndə mən bildim, yəni salamat cəsəd yoxdur burada. DNK-ların cavabı bir sutkadan sonra, biz bir sutka çəkmədi. Test çıxdı, bir 18 saat azıda çıxdı. Düzdür, mən bədən quruluşundan da tanıdım onu. Dişlərindən də. Bir dənə ona eləyə bildim ki, dini adətlərimizə görə aydın məsələdir də, şəhidlər belə halda yuğulmasa da olar, kəfənə bürülməsə də olar. Bir qab gülab aldım, gülabla onu qüsulun verdim, meyid qüsulunu. Bacardığım oldu. Siz də səbir eləyirsiniz. Ata öz balası o halda körməyinə deməkdir. Həm qardaşım, həm atam, həm oğlum, həm də dostum, sirdaşım olub. Nə bilim, balam getdi əldən. Məsələn, müharibə vaxtı mən haradasa hazırlıqlı idim ki, ikisindən biri haradasa şəhid ola bilər, gələ bilər. Özümü hazırlamışdım. Amma o hazırlıq sonra mənə baha başa gəldi. 3 aydan sonra, qələbədən 3 ay sonra mənə infarkt vurdu. Yüreydi, dözür birdən-birə. Gün ərzində də çox-çox mən zəng eləyərdim oyuna, zəngləşərdi. O mənə, mən ona, hər dəqiqə. Xəyyam adında qohumumuz var. Belə bir şey oldu, elə 3-ü gün idi. Evdə qardaşı dedi ki, Fərman ol. Xəyyamla qalıb uşaq. Mən pis oldum. Hələ bildim ki, o uşaq səhv dedi nəsələ. Sonra dedi ki, yox, qohumumuz xəyyam. Başa düşdülər mənə ki, mən doğdum. Mən istərdim ki, onun iki qıçı olmasın. Yaralı olsun, amma sağ qalsın. Nəfəsi geçsin, gəlsin. Sağ qalsın. Mən onsuz inanmıram, yaşayayım, istəmirəm də yaşayayım. Yeganə onun bir iki yaş yarımlıq oğlu var. İstəyirəm nəsə ona bir dayaq olum. Harasa çıxardım o uşağı. Sinif yoldaşları keçən dəfə onu yazısın, görsədib anasına ki, məktəbdə oxuyanda gündəlik yazılırdı da. Öz arzusunu 9-cu sinifdə yazmışdı ki, mən pilot olmaq istəyirəm. 9-cu sinifdə təsəvvür eləyirsiniz. Mən gözləyirəm hər gün Mən hər gün dərmanla yatıram. Gecə bir ay aləmində mən aylanda o yatmaz uşaqda. Ağlayıram səhərə gibi. Yatamıyorum.
Hamısı rəhmətə gedib, ölüb, kim istərdi el olsun? Heç kim istəməzdi olsun. Şikayət kimə eləməliyəm? Səndən sənə şikayətim var. Niyə şikayət eləməliyəm? Nə eləsəm, qızım, artıq oğlum geri qayıtmayacaq. 14 pilot, 2 nəfər də Allah onlara şəfa versin. 14 pilot o sənətə gəlib çatmaqdan ötürü, bilirsiniz, nələr olmalıdır o. Onlar hamısı məhv oldu. O, bizim devlətimizə böyük zərb oldu, mən sizə deyim. Hərbi sahədə, sahəsində çox böyük zərb oldu. Fakt profesionallar getdi, çox-çox sabahlılar getdi. Mən bununla heç vaxt barışmıram və qəbir evinə qədər barışmayacağım. Oğul kimi məni çiyninə qoyub aparıb dəfn eləmədi. Əksinə mən onu başımda apardım. Bu heç bir təbii hadisiyələrə düz gəlmir. Ata gedər oğlun çiynində, oğul atanın başında gedməməlidir. Əfsuslar olsun. Çox-çox əfsuslar olsun. Anası orada oturur, ağlayır. Mən burada oturup ağlayıram. Başqa heç bir çarəmiz yoxdur. Və ölənəcən də bu belə gedəcək. Bu soymayacaq.